məntəqəsindən. Bura bir sahibi seçki məntəqəsi deyir. Təbii ki, dairənin günahı yoxdur. Bunu mərkəzi seçki komissiyası sizə göndərir. Bu bir pozuntudur. Görürsünüz, bu kitabı mən buraxacağım. Hə, böyük. Kitab da girer. Nəinki kitab? Burada çox yaxşı tabirəsində gedir. Getməsin. Gedər. İstəməsə getməsin. Mən namizədə. Mən hər bir müşahidəsində xahiş edirəm. Bu da bir çox namizədə. Ruslan izlədir. Və xahiş edirəm, hər kəs qorusun. Mən burada sizə inzibatı xətalar məcəlləsindən, cinayət məcəlləsindən, maddələr çatmışam, orada gəlsə vaxtımız olanda. Seski saxtakarında kim iştirak edəcək? Foto görəcək. Biz onun haqqında prokuratura müraciət edəcəyik. Və kim saxtakarda iştirak edəcək? Bütün bu dairə onun şəklində quracaq. Bu davadan başlayır. Yəni artıq insanlar bezir, xalq gedir başqasına səs verir, kutuda səs verməkdə çıxır. Ona görə vicdanımızla seskidən kutudan kim çıxacaq? Allah xeyir versin. Amma çalışıb da bu bölətdən olmasın. Öncədən seski bölətdə kəsilməsin. Seski gələndə kəsilsin. Yəqin bir ötənlər sahibisə deyiblər sayəmin. 95 milyon təqdim edilmiş. Mənim oğlum da 34-dən namizətdir. 5 olsun. Ələklərim. Ona görə də dayı ola bilməz. Elə ki, nə xəyanət eləsək, olma xəyanət. Bəli. Eşq olsun. Nə yapsın ki, mən deyəsədir. Amma bəzən səhər-səhər belə olur. Çoxdan sonra başqa. İnşallah olmaz. Uğurlar sizə. Müşahidəçilər 400 olur. Çox sağ olun. Oldu. Uğurlar. Öbürətən sayıldı. Sayılmadı, sayılmadı. Say deyil. Yəni, yalnız öbürətənləri sayılmıraq. Tamam, siz izləsəniz. Göstərin, izləsəniz. Mən məntəq üzvlərinə bir sənət verəcəm. Mən inanıram ki, bu parlament seçkiləri demokratik, ədalətli keçəcək və kutudan kim çıxacaqsa olacaq. Burada həm məntəq üzvlərim üçün üzərinə böyük bir öhdə düşür, həm də müşahidəçilərim. Və biz inzibati xətalar məcəlləsi və cinayət məcəlləsi, bunu oxuyarız. Seçki saxtakarlığında iştirak edən hər bir məntəq üzv haqqında mən namizəd olaraq prokuraturaya müraciət edəcəm. Və orada 500 manatda tutmuş, 2000 manata qədər və həbs müddəti də var. Və xahiş edirəm, biz şəhərimiz üçün, övladımızın gələcəyi üçün saxtakarlığa getməyik. Qutudan kim çıxacaqsa Allah xeyir versin. Oldu. Olacaq. İnşallah sizə güvənirik. Ən əsası da müşahidəçilərə güvənirik. Çünki bu dairə haqqında 2 dəfə Avropa Məhkəməsi qərar verib. Üçüncünü 2015-də mən göndərmişəm. İstəmirəm 4-cü dəfə göndərəm. Dövlət çərmələməz. İnşallah 4-cü dəfə demokratik bir seçki olar. Uğurlar sizə. Çox sağ olun. Çoxunuz yəqin ki, müəllimsiniz. Yəni orta məktəbdə keçdiyiniz o dürüstlük, ədalət bu məntiqədə özünüzü göstərirsiniz. Uğurlar sizə. Sağ olun. Gələrkən qardaş, mən sözünü genələyəm, ayrı yerindən besbaq döyürəm. Mən əlim gəlmir deməyə harcısa, qüvvə deyilir. Şərəfsizləri bura yaxın qoymaq lazım. Gəl, cazə verin. Orada Ruslan bəy, orada müşahidəçilərdən kimsə varsa qeydiyyatdan keçsin, yoxsa? Qeydiyyatdan keçməyənlər, xahiş edir. Ya, bunlar mənfaatı mənlə gəlirlər, hə? Fatih gəlsinlər, burada kimsə varsa qeydiyyat keçsin. Məzar pənahı qeyd edib ki, küçə informasiya olsa heç bir qeydiyyatın ehtiyacı yoxdur. Yoxsa görürsünüz, bu seçki kutusu, seçki məcəlləsini tam pozur. Bu təbii ki, məntəqənin və məntəqə sədrinin günahı deyil. Bu mərkəz... Bir bülletin atmaq qədər nazikliyi olmalıdır. Amma bura nəyin ki bir bülletin? Bura kitab da gələr. Mənim burada nəzarət var. Nəzarət olsun. O boyda olsun nəzarət. Bura əgər bir bülletində çox atılan yer var olubmuyum? Baxmış. Hələ bir 10 dəqiqə başlayayım. Mən bir dəqiqə. Dinlər, mən komissar səhvidir. Mən sual verim. Var mı bura artıq bülletin atmaq? Oldu olmalı. Oldu olmalı. Seçki, kutu, ona uyğun olmalı. Və bunda diqqətli aparım. Daxil məntəqəyə gələn seçkilər qeyd edin, qutu ilə məntəqəyə gələn eyni olmalıdır. Sizin çəkiş aparmaq ixtiyarınız var, məşvəsi səhzüklü komissiya üzvləri, yaxınlaşıq və şükür baxa bilərsiniz. Seçki gedir, burada hamı oturur, qutunun müzakirəsini edir, seçki gedir. Qarşı, müşahidəçilər də
Ustam mənim, seçki pozulur, elə çəkirsiniz çəkim olur. Seçki pozulur, mən seçici gəlib, siz burada oturub, düzgündür, çəkim verir. Çəkin, çəkin, çəkin. Deputat gəldi, bu seçkini pozdu, getdi. Namizəd. Gəldi, namizədin gəldi, çıxışı çəkin. Namizəd, ümumiyyətlə seçki məntəqəsini gəzə bilməzmi? Gəlib, amma gəlib burada o bir azatazma, seçkini pozmalı, gördünüz necə seçki gəlmiş. Baxa, onlar qeyd edirlər ki, sizdə seçki qutuların yaraqları normaya uyğun deyil. Niyə iradlarınızı bildirməmişsiniz? İrad, o MSK-dan verilən qutudur, normadadır. Orada siz özünüz məntəqə sədir kimi görürdünüz ki, məsələn, o yaraqlar normadan artıqdır. Niyə müraciət eləməmişsiniz? Ha, mən sizə sual verməmişəm. Xahiş edəm, bir-bir, icazə verin. Seçkin sonra gələrsiniz. Ümumiyyətlə. Xahiş edin. Qapını örtün. Rəşad, qapını örtün. Stabil qaydada, müşahidəçə qeydətdən ki, məntəqəyə basıbındır, bu xahiş edin, çıxın. Xahiş edin, çıxın. Onda qeydiyyat. Siz mənə deyə bilməyiniz. Mətbuatlı mühəndisi seçki var. Tələb edin. Bir dəqiqə. Qardaş, yaxınlaşma. Mən sizdən tələb edin. Seçki bülletenlərin sayın müşahidəçilərə məlumat vermişsiniz də? Bəli, vermişik. Soruşa da bilərsiniz. 1306 nəfərdir. Sizdə də MSK seçki qutusu. Müşahidəçilər, bu seçki qutusuna diqqət edin. MSK, təbii ki, DSK-nın burada, məntəqənin bir günahı yoxdur. Seçki qutusunun bülleten olan yeri elə olmalıdır ki, bir bülleten girədir. İstənilən bir nəfər gəlsə, bura kitab girər. Nəinki bir bülleten. Və bu, rahat topa bülletin atmaqdır. Mən məntəqə üzvlərinə inzibati xətalar məcəlləsin və cinayət məcəlləsinə maddələr çıxartmışam. Seçki saxtakarlığında hansısa məntəqə üzvü, məntəqə sədri iştirak edəcəksə, seçkidən sonra mən prokuratura müraciət edəcəm. Həmən şəxsə cəmiyyətli iş olunacaq. Artıq insanlar bezib saxtakarlıqdan, insanlar dəyişmək istəyir. Siz də çoxunuz müəlliməsiniz, müəllimsiniz. Orta məktəbdə uşaqlara keçdiyiniz o, oğurluq olmaz, dürüstlük, layiqətlik, bu da da göstərir. Yəni, topa bülletin, kimsə bu da adı var, özü yoxdur, gəlir səs verir, bu olmaz. Ona görə sizdən də xahiş edirəm, bu maddələri oxuyun, bilin ki, hansı məsuliyyətiniz var. Müşahidəçilər, bu da məşvərətçi olan müşahidəçilər. Sizi vəsiqəyə baxmaq, yaxınlaşmaq ixtiyarınız var. Sizin, yəni məşvərətçilərin məntəqə üzvü qədər səlahiyyəti var. Sadəcə protokol verə bülletin verə bilmərsiniz və hər hansı bir sənədə əl vurmayın. Amma istənilən bir prosesdə iştirak edə bilərsiniz. Baxın, görün kimlər gəlir, vəsiqələrə baxın. Çünki adamların vəsiqələri toplanır, başqa şəxs, başqa adamı yerinə səs verməyə gələcək məntəqələrdə. Mən demirəm, bu məntəqədə belədir. Amma biz informasiya alırıq. Ona görə xahiş edirəm, hər bir müşahidəçi burada qorusun. Əməkdaşlıq edin, kampaniya aparılıb, bitib. Hansı namizə seçiləcək demokratik yolla xeyirli olsun. Ruzan bəy, sizcə baxın, bülletinlərin verilməsi müşahidəçilər müşahidə edə bilmirlər. Yəni 3-5 bülletin də verilə bilər bir anda. Təbii ki, bu məntəqənin, bir çox məntəqələrin tərtibatı elə yerdədir ki, müşahidəçi rahat sezə bilmir. Xüsusilə seçki qutusu. Adamlar rahat görməlidir ki, orada çıxan şəxs və siz neçə bülletin vermişsiniz və s. Onu xahiş edərdim ki, elə tətbiq edilsin ki, müşahidəçilər səs vermə prosesini, bütün prosesi izləyə bilsinlər. Ona görə məşvərətçilər kim görə bilməsə yaxınlaşır. Görür, neçə dənə bülletin verdilər və öncədən seçici gəlmədən də hər hansı bülletin kəsilməz. Tamamilə siz doğru deyirsiniz, mən də sizə razıyam.
Amma ki, onların düzdür, baxmaqları, yəni gələn seçiciləri izləməyə ixtiyarları var. Amma onlar keçib ortada, bizə mani ola bilməz. Yox, seçiciyə səslənməyə heç mani ola bilməz. Amma hər hansı bir narazılıqları varsa, bax biz burada, mən razıyam. Və bir də foto, video çəkə bilərsiniz, çəkin. Bəli, hər hansı bir narazılıqları varsa, müraciət edə bilərlər. Oldu, özə yaxşı bax. Pozitiv insanlarsınız, inanın, uşaqda gəlmələ varsınız. Sağ olun, teşəkkürlər. Mərkəz Seçki Komissiyasının günahıdır ki, bu cür tutular gördür. Birbaşa pozulur və məntəqi üzvəndəmiz paylaşır və həmin tələbdir, həmin namizəd olaraq seçki edərək keçirir, saxtakarlığa yol verir. Zatən saxtakarlığa yol verən şəxslər İnzibati Xətalar Məcəlləsi və Məcəlləsi məsuliyyət daşıdır. Oxuya bilərsiniz. Hər hansı bir məntəqədə saxtakarlıq olacaqsa, mən namizəd olaraq prokuratura da müraciət edəcəm, digər bir fazla ona müraciət edəcəm və inanıram ki, bu məntəqədə olmayacaq. Bu dairədə bir iki dəfə Avropa Məhkəməsi qərar verəcək, kəlbə görə, üçüncü dəfə verəcək, inanıram bu dəfə olmayacaq. Uğurlar. Yalnız bürəkən bir nəfər seçici gələnə kəsdirlər, öncədən kəsilməz. Çünki bu dairədə bir çox görmüşük, 100 dənə kəsirlər, dinləşimiz rahatlaşmaq istəyir. Bu məntəqədən söhbət getmir, yəni ümumiyyətlə dairədə bir problem var. Seçki necə lazımdır? Məşvərətçi səs hüquq komissiya üzvləri burada varsa, sizin məntəqi üzvlər qədər hüquqlarınız var. Seçici gələndə vəsiqəsinə baxa bilərsiniz. Görün, buranın qeydiyyatındadırmı, yoxsa ucar qeydiyyatını yargıda səs verir. Və yaxud da həmən vəsiqədəki şəxs, səs verən şəxsin məlumatları eynidir. Biz məlumat almışıq ki, vəsiqələr toplanıb, ay şəxsinin vəsiqəsi ilə bir şəxs gəlib səs verəcək. Təbii ki, bir dəfə olmalıdır və həm də yox olmalıdır. Siz müşahidəçilərin ixtiyarı var, yaxınlaşa bilərsiniz, baxa bilərsiniz. Vəsiqəyə mütləq baxın ki, görün, həmən adamdır. Bəzən A şəxsin vəsiqəsinin 5 şəxs gəlir, səs verir. Deyir ki, məsələn, qaçaq həmdə yaşayır, məzəri stonunda yaşayır, səs verir. Mənə onun adamı, o adam deyil, başqa adam deyil. Ona diqqət edin. Fotoya çəkə bilərsiniz, video çəkə bilərsiniz. Bu tam sizin hüquqlarınızdır. Sabahınız xeyir. Mən zəhmət olun, sizə qeyd eləyək. Mən mətbuatım. Namizəd. Bəli. Bunu Mərkəz Seçki Komissiyası göndərir. Birinci, bu tam bəyaz olmalıdır ki, görürsün. Və yalnız qutunun ağzı seçki bülletinin nazikliyində olmalıdır. Ona nə ki seçki bülletinin? Ona kitab da girer. Ona görə sizin biraz məsuliyyətiniz artır. Biraz daha dörd göz olmaq lazım ki, qutudan başqa adamlar çıxmaz. Ola bülletin olmasın. Mən əziyyət çəkmişəm axşam və hər bir məntəqə sədrinə, İnzibati Prosessual Məcəlləsinə səhərləmişəm ki, edən şəxslər haqqında mən prokuratura müraciət edəcəm. Ona görə hər kəsə, ola bilər ki, kimsə hüquqşünas olmaya bilər, kimsə başqa hüquqşünas olmaya bilər, amma bilməlidir ki, onun nə məsuliyyəti var. Müşahidəçilər, sizin foto çəkmək, video çəkmək, ixtiyar, məşvərçi səs hüquqlu komissiya üzvləri, sizin bax, o insanlar üzvləri var, səlahiyyətiniz var. Siz yaxınlaşa bilərsiniz, baxın görün ki, o vəsiqəsi ilə gələn adam, həqiqətən burada yaşayan biz məlumat almışıq ki, vəsiqələr toplanıb, o demək deyil ki, bu məntəqəyə aiddir, ümumiyyətlə. A şəxsinin vəsiqəsinə 5 şəxsi gəlib səs verəcək. Bu olmaz. Ona görə hər şəxslə xahiş edirəm, diqqət eləsin buna.
Bir də mən bütün məntə xahiş edirəm, hər kəsə fərzini taxsın. Görürsün, mən namizə dənləm, 500 nəfər vətəndaş mələyimizə verir. Yani, çünki biz bəzi informasiya tanışıq ki, biz olmayan adamları getirir məntəq üzvləri oturuqlar. Yalnız məntəqədə məntəq üzvləri və seçici ola bilər. Üçüncü, dördüncü şəxs ola bilməz. Uğurlar sizə, sizdən çox şəxs olur. Məntəqədə sahibindən də xüsus bir aşı olur. İnşallah yaxşı olur. Görək sabahınız. Sizdən çox şey yaxşı oldu. Ona görə müşahidəçilər aktiv olmalıdır. Müşahidəçilər, xahiş edirəm, baxın, görürsünüz, müşahidəçilərin iştirakı, günahı deyil, görürsünüz, bunu əl girir, bu seçki məcəlləsini, üzr istəyirəm, mən namizə edirəm seçki məcəlləsini, bura kitab girir, ona görə bu seçki məcəlləsinə görə yalnız seçki bülleteni girəcək səviyyədə olmalıdır, bunların günahı deyil. Bu məntəqənin MSK-nın günahıdır. Təbii ki, DSK-nın da məntəqənin də bir günahı var ki, etiraz eləməlidir ki, belə pozuntudur. Bunu biz bura yerləşdirə bilmərik. Ona görə daha dörd göz olub müdafiə eləməliyik. Mən məntəqə sədrini işi rahatlaşdırmaq üçün bir çıxarış eləmişəm. İnzibati xətalar məcəlləsi, cinayət məcəlləsi. Seçki saxtakarında iştirak edən məntəqə sədri haqqında prokuratura müraciət edəcəyik və artıq əvvəlki illər olmamalıdır. Qutunun axırıncı olan birinci çıxmamalıdır. Demokratik seçki olsun. Kim seçiləcək, mən təbrik edəcəm. Amma demokrat seçki olsun. Və iddia edirəm bilənlər, seçici gələndən gələnə kəsilsin. Mən tez-tez gələcəm bura. 34-39 məntəqə var. Bitəcək, yenə gələcəm. Müşahidəçilər, video çəkmək, məntəqə sədrinə bilir məcəlləni sizə şərait yaradacaq. Vəsiqəyə əl vurmadan baxa bilərsiniz. Bu da yaşayan seçicidir, yoxsa ucaq yaşayan seçicidir. Ona da diqqət edin. Baxın görən səs verməyə gələn vəsiqəyə şəxsi, həmən şəxs başqa şəxsdir. Ona diqqət edin. Çox sağ olun. Uğurlaşdır. Təşəkkür edirəm. Bu qanunvericilik biz yaxşı bilirik, bunu saxlayırsınız. Aha, olar, oxum edə bilərsiniz. O qutularla bağlı. Aha. Müşahidəçilərin iştirakı ilə qutular kilidlənib, say hesab, seçicilərin sayı elan olunub, aqlar bağlanıb, bütün ləvazimatlar sizin qarşısında yoxlanıb. Narazılıq yoxdur ki, siz tərəfdə? Yoxdur. Qutuların lazım belə olmağı da tam müşahidəçilərin nəzarətindədir ki, bura seçicilər birdən artıq bülten sala bilməz. Bu qanun pozuntusu bir mənadır. Müşahidəçilərin tam şəffafca görə bilirsiniz buranı. Narazılıq yoxdur ki. Amma belə bir şey var. Məcəllə yasaq edir ki, olmasın. Yəni müşahidəçi görə bilər. Bura böyük olar, kiçik olar. Ora birdən artıq salınsa, bu artıq qanun pozuntusu. O müşahidəçilərin... O cinayət. Bu pozuntudur. O artıq bir. O sözlükdür. Yəni, məcəllə məntəqə sədri vicdanıdır. Qoymayacaq ora adam, bir adam artıq salsın. Tam olan əmin ola bilərsiniz bizim işlərimiz. Məcəllə deyir ki, bu nazir olmaz. Kamera olan məntəqə. Hə, mütləq. Bir də bir kamera görürsün. Bizim bəzi məntəqə görürsün. Kamera olacaq, nə edirəm? O bayraq, heç bir nazir olmaz. Yemək yesin, narahat olmuyor. Çağırmayın, çağırmayın. Bizi gidiyorsun. Bir yaşım vardı. Qanun pozuntusu hər şey belə səhkimdir. Hoş gəlmişsiniz. Necəsiniz? Şükür. Sizdən necə biz də belə çalışırıq.
narazı olsun yoxdur. Müşahidəçilər deyir ki, hər şey seçimidir. Və mən də inanıram ki, sizin kimi pozitiv bir adam və heç vaxt qoymaz saxtakarı olsun. İnanırıq da. Və xüsusi məntəqələr var ki, o məntəqələr mənim diqqətimdədir. O məntəqələrdən biri də buradır. 15-də namizəd olmuşam. İnsan Haqları Məhkəməsi şikayət eləmişəm bu dairədəki saxtakarı haqqında. Bir də üzr istəyirəm, şəxsiyyət vəsiqələri qeyd etmək. Namizədəm, bunlar da saxtakar nümayəndələrdir, mətbuatdır. Bunlar qeyd etmək düşməsidir. Nə? Pozuntular var mı? Var mı almas sizden ne kadar seçeceğim? Var mı? Qeyd taparmırsınız, əvvəl? Qeyd taparmırsınız, sadəcə o bülkənlərin kəsibdə başlarını kəsibsən. Kəsib orada var da kəsibdə. Sayını deyəm. 18 dəfə. 18 dəfə. Sizə öyrənə qalanda axtırıb yaxşıq. Şükür. Qala biraz şeydir, yağışdır. İnşallah. Şükür. Sağ olsun. Sağ pozuntu olmasın. İnşallah. Qarşı olma, deməm siz eləyəcəksiniz, sadəcə mən fikirlərini deyirəm. Karsel olmasın, saxtakarlıq olmasın, topu bretel olmasın. Niyə qoymuşdum? Ya mən adam yaxşı çıxış eləyər, xoşuma gələr, onun qoyaram YouTube-a kəmi baxsın. Bir adam saxtakarlıq eləyər, deyərəm ki, hamı görsün ki, saxtakarlıq. Nə qədər seçicimiz iştirak edir? 19 nəfər. 19 nəfər. Zəifdir, hava pisdir. Olsun. Yəni, əsas odur ki, kim gəldi? 5 nəfər, 10 nəfər, 15 nəfər. Kimə səs verdi, olsun. Müşahidəçilər, siz görə bilirsiniz. Və bu, təbii ki, məntəqə sədrinin günahı deyil. Bu tutular, seçki məcəlləsinə uyğun deyil. Burada nəinki bir bülletin, burada kitab da keçər. Bilirsiniz dedi, belədiyyələr 125 nəfər namizəd var idi. O qaxtadlıq canı buraya zorla keçirdi. Bir kutu bir verirlər və bu zıbılı işləbirdi. Hər bir kutu dəyişmirlər axı. Siz də bir də parlamentədə bir nazir kağızı, siz də gülə ata da bilərlər də. Yox. Müşahidəçilər nədən əkəkdə oldu? Biz burada tam... Rahmətlim, siz müşahidəçisiniz, mən də gözləsiniz. Əzm. Hələnsa bir maddə ona görə yazılır ki, o demir ki, vətəndaş vicdansız qələyəcək, məntəqə sədri vicdansız qələyəcək. Məcəllə qoyur ki, bu olmasın. Hə, orada kimsə baxacaq, kimsə bunu deyəcək, olmamalıdır. Təbii ki, baxacaq, bir ki, məntəqə sədri də alt davranacaq. Məntəqə üzvələr də alt davranacaq. Amma seçki məcəlləsi deyir ki, o cür olmamalıdır. Qutular haqqıda bir səhər yazılmıyor. Siz yolu ver görə. Mən İzzətli Ruslan, namizədəm, məntəqələri gəzirəm və çalışıram ki, bizim seçki dairəsində pozuntu olmaq. İnşallah yəqin digər namizədə də gəzəcək, ondan sonra nümayəndələr də gəzəcək, bizim vəkillər nümayəndələr də gəzir, saxtakarlıq olmaz. Və bu sizdən çox şey asılıdır, müşahidəçilərdən çox şey asılıdır. Çalışalım ki, əvvəl olduğu kimi, axırıncı, birinci çıxmasın. Olan şeydə zətən aqdaşdırmışsınız. Müşahidəçilər ümumiyyata bilər, aqdırlar. Çox gözəl. Nə bu da, nə pozuntu olur? Pozuntu bu idi ki, bir MSK-ya qurduğu qanuna uyğun olaraq müşahidəçilərin yeri düzgün deyil. Bir də seçicilər gəldiyi yerdən qayıdır. Bir o, bir də daxil olduğum zaman bir qayda pozuntusu deyil də, dövlət atributunun hörmətsizliyi olduğuna görə onu qeyd eləmişdim. Üstəki burada biraz maneçilik olduğunu qeyd eləmişdim. Nə maneçilik olur xanım sizə? Biz ayaq üstə durmaq istədiyiniz zaman bizə dedilər ki, əyləşməlisiniz. Səbəb nədir? Necə əyləşməyə, müşahidəsi? Hamı dursun, gəlsin burada. Ben necə eləyək? Müşahidəsi? Müşahidəçilər üçün yer qoyulub oturmalı. İki nəfər də diyordu ki, çox belə agresivdir. Yox, biz durun, durun, gəlir. Sadəcə oldu. Gələr, tamam. Çox
çox gözəl pozitiv məntiqə sədrimiz var. Qəmal xanım. Bəli. Müşahidəçilər, seçkin müşahidə etmək ehtiyacları var. Foto çəkmək ehtiyacları var. Seçki bültəninə əl vurmadan, səsvermə prosesinə, yəni seçiciyə mane olmadan kənardan baxın, görün kimdir. Hətta tələb edə bilərsiniz ki, bir vəsiqəyə baxın, görün həqiqət. Məsələn biz 12 çayli məntəqədə baxdı ki, Lerik sakindir. Baxmasa da keçəcək. Yəni müşahidəçilər ona baxsın yəni. Onun qapıda biz yoxlayırıq da. O qədər müşahidəçilər də yoxlasın. O da yaxşıyır, kvartiraqdır, bilmir, gəl səs verməyə. Biz onu bilmirik. Yəni bir məhəllədən olmur. Yəni insanlar özü tam sizə nəsə bir göstərir, bax sizi qoymadılar seçki qutusunun yanında dayanmağa. Qutunun yanında dayanmağa mənə mane deyil, o xanıma mane oldu da ki, ayaq üstə durmuyor o xanım. Məsələn, sizi xanım özünüz. İstəyirsiniz xanım? İstəyirsiniz? Adam çalışmışdır. Mən gedirəm dostlarıma. Mən bir yazdım ki, həm məntəqə üzvləri müəllimələrdir, həm bir hüquqlarını bilsinlər. Həmişə seçki olacaq. Bilsinlər ki, hansı pozuntu olsa, hansı cəzaya məruz qala bilərlər. Və deyil, doğma əzizim olsun, kim orada olsun, kim saxtakarlıq edəcəksə, onun haqqında prokuratura müraciət edəcək, 2015 olmayacaq, ancaq video yazsın. Həmin videoya görə artıq prokuratura müraciət edəcək. Məhkəməyə. Təbii ki, mən demirəm ki, saxtakarlıq edəcəksiniz. Biz müəllimik, o belə danışmaq mənə elə bir təhqir kimi yəni. Biz mənim anam müəllimədir. Bəli, çox gözəl. Mən müəllimləri çox sevirəm. Mən istəmirəm ki, Azərbaycan müəllimi saxtakarlıq işləsin. Mən bu dairənin sakinliyəm. Sonra mənim oğlum bura məktəbə gələcək. Mən 20 il işləyirəm. Şükür Allah ki, bir şey olmayıb ki, bu qədər. Məktəbdən layiqətli olan, uğurlu etməyə, saxtakarlıq etməyə deyən müəllimələrimiz, müəllimimiz seçki günü onu etməz. Məllim adına həqiqət. Əlbəttə. Özdə yaxşı baxın. Allah mənə. Kağızlar məsələsi qeyd alınır. Belə yox, uzun marşada müşahidəsimiz çox müşahidəsimiz var. Biz üç nədən itələsiniz əsasınız? Siz kim müşahidəsiniz? Müstəqiliniz müşahidəsiniz? Siz? Sizdən bu davran var ya? Müşahidəsiniz? Anlar antonuklar. Protokolların ihtiyarını, çəkiliş eləmək ihtiyarınız var, foto çəkmək ihtiyarınız var. Salam, özürüm. Salam, necəsiniz? Xoş görürüz. Sağ olun, məntəqə sağlıqdır. Namizət necə etmək seçməlidir? Mən namizət, mən 500 vətəndaş, mən imza verib qeyd alıb, narahat olmayın. Bir də çəkilərsiniz, foto çəkilərsiniz. Məntəqə üzvləri çox oturur, əməkdaşlıq edir. Bak, biriniz gedir, baxın görün ki, o vəsiqədəki adam odurmur. Çünki bəzən A vəsiqəsindən gələn şəxs bir şəxsin yerinə səs verir. Vəsiqə dalınıyıdır, amma o da ki, adama deyil, başqa dalınır. Çünki biraz vəsiqələr toplanmışsınlar. Ona görə vəsiqələrə baxın, spreyə baxın, görün, birdən artıq adam cümlə. Bu yaşayan buradakı adamdır, yoxsa carın qeydiyyatı, kürlərinin qeydiyyatı, o problemlər də var. Bunlar da yenə yaxşıdır, bu da seçim üçün normaldır. O, bunu seçim planına gedirik, o da... Yəni, nə biliriz oradır? Biz eşitdik, bu ərazidə müşahidəçi dörüb, ilk yəqin biz dörüb, nə yaxşı biz dörüb, yəqin cavabı da vaxtı dair sizə. Yəqin ki, biz səhətlə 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 səhət
Mənə də səksiz var. Siz gələn səksizlər qeyd etmə aparsınız, neçə nəfər gəlir? Olur, uğurlar sizə. İnşallah haqqıdan çıxsın. Saxtakarlıq olmasın. Vərək. Axırında olan birinci çıxır. Millətimiz yazıqdır. Yəni, yenidən hansısa bir bacarsız adamlar harasa gedib, yenidən parlament buraxılmasın. Ona görə siz məntəq üzvlərlə çox şey asıldır, müşahidəçilərdən çox şey asıldır. Mən namizəd olaraq da çalışacağım ki, məntəqələr gəzən, qanun çərçivəsində iştirqlarınızı qoruyur. Uğurlar sizə. Sağ olun. Üç qəfə fəyə nəzərdir, baxmasını qeydirir. Uğurlar. Hazır mısınız? Keçən dəfə buna çox bir, yox, heç bir narahatçılığı yoxdur, narahat olmayın. Yəni, necə lazım? Gəlin əşkin. Nə satdı çarxı? Heç bir, hər şey yaxşıdır, gül kimi deyilir. Günortdan sonra... Yəni, istəyirəm, mən bunu nədən istəyirəm? Almışmanı istəyirəm, 2 saatdan deyil, qeydiyyat aparım ki, heç bir saxta çarxı olmayır. Vəfak da olmayır, saat 10-da. Adı imza tanıyor. Müşahidəçisiniz? Ben. Ben var. Mürələm. Yok sizin... O sizin özgürlüğünüzdür. Yok ben yok bilmem. Ama... Ben müşahidəçilerimizden fark edilmem. Ben hiç mesele yani... Yok hiç namzat... Sakit oturun. İzleyin. Milletimiz... Siz kim müşahidəçisiniz? Xanım, siz kim müşahidəçisiniz? Qaran xanım. Qaran xanım. Müşahidəçilər, foto çəkə bilərsiniz, video çəkə bilərsiniz. Vəsiqa siz məntəmiz olur, mən tanımamısınız. Biz əkdürsün, deyil olun. Yazın deputatı namıdır. Əzizlərim, video çəkin, vəsiqəyə baxın, əzulmamaq şərtiylə. Görün, həqiqətən, o şəxs, burada qeydiyyətlərdir. Bizdə məlumatlar var ki, mən demirəm, bu məntəqə səhətimiz pozitiv və ziyalı demokşudur. Misafda gələ bilə noxşamış. Amma bəzən olur, insan biraz fikri yanlış olur bəzən. Ümid elədiyin adamdan, bizə baxsan ki, sən yanıldır. Baxın, görün, biz bəzi məntəqədə baxdıq. Deyirik ki, gəlçində səsləyir. Səsləyir, yoxlamaq istəyir. Bəli, baxa bilərsiniz, baxın, görün ki, qeydiyyət verir. Burada əlinizi vurmadan. Xarşı heç göstərsin, göstərir, baxırsın. Bir də bir diqqət edin, görün, o vəsiqədəki adamla, əlində vəsiqə tutan adam eyni adamdır. Ona da mütləq diqqət edin. Və bu dairə mənim xüsus diqqətim gəlir bu məntəqə. Və mən, sağ olun da bu dairə mənim qoymuşlar. 21 gün qoymadılar yatan. Dünəndə mən oturum işlərdəyim. Hər günüzə dediyim biraz çox olacaq, o qədər də böyle əl açıq deyil. Ümumi məntəqəyə hər günüzə oxumaq üçün İncibarçı Qatalar Məcəlləsi, Cinayət Məcəlləsi çıxarış eləmişəm. Siz bilirsiniz, yəqin məntəqədə var bu. Arasa vururuq. Mən bir çıxarış vururuq. Aha. Orada var. Kim çatı kədər verəcəksə, biz onu rəqbətlə müracaq edəcək. Artıq 2005, 2010, 2015 gəyib. Mən şəxsən, mənə səs verəni, səsimi qoruyacaq. Bir məntəqədə mənə dedilər ki, siz keçən seçkinə bizim videomuzu çəkdiniz, bir yoldaşı məni döyüdü ki, bu nə videodur? Dedim eləməyin, mən iki dəfə, iki cür video çəkə bilərəm. Ya siz çox yaxşı vətəndaşsınız, örnək üçün video çəkib yayılır. Ya da çox belə saxtakarsınız, ictimai qınaq üçün çəkirəm. İnanam, bu məntəqə o cür olmayacaq, 16 saat məntəqə diqqətimizdədir. Tez-tez gələcəm, inanıram, xalqın seçdiyə çıxacaq. Ziyar olamışsınız, elə
qol çəkdiniz? Bəli. Zəhmət olmasa yaxın maşın. Kimin nə şikayəti var? İzzət verir üstdən. Şikayət edə bilərəm. Hoş geldiniz. Allah xeyir versin. Allah millətimizə xeyir versin. Millətimiz kimi səsləyəcək. Azərbaycan qanunu gəlir. İnşallah. Nəsə bir saxtakarlıq, qanun pozuntusu var mı? Yəni bu da hər şey qaydasında gedir. Siz müşahidəçisiniz, müəllim? Vəsiqəniz var üstünüzə. Siz də müşahidəçisiniz? Zəhmət olmasa bəzən taxın. Yəni sizə görə demirəm, biz bəzən mən dəqiqə bilərəm. Yəni kim olur? Kim balı olur, kim olur, olsun, qəz olsun. Yəni ədalətli olsun, yəni hansı namizə də olur olsun. Bu da ki, tamam. Bax, o qədər bu qədər artıq, 2-16 metr. Kim etkisi o adamın qarşına çıxır? Bu məntəqə, mən sizi diqqətində olan məntəqə. Tək bir problem yox. Və seçki saxtakarında iştirak edəyən, kimliyindən asılı olmayan. Mən sizi demirəm ki, iştirak edəriz eləməz, onu sizi demirəm. Ümumiyyətlə, mən fikrimi deyirəm, hər kəsiniz. Konekəsiniz, öz fikriniz. İnzibati xətalar məcəlləsi, cinayət məcəlləsinə görə məsuliyyət daşıyır. Və mən, yəni bu məntəqədə DSQ-da tanıyırım, qoyuram, bura qoya da bilər. Tək bir arasında, bəlkə bura gözləsiniz. Yaxşı, bir də göz istəyim. Namilər, müşahidətsiz hamur, insafına, narşey nə var? Bak, hamı öz vicdanın qabağında dur. İndiyə kimi olub? Başqasının bizə aidiyyatı yoxdur. Xahiş edirəm bu məntəqədən olub. Bu məntəqədə, sizə normaldır. Başqasının məntəqəsinin problemi yox, xahiş edirəm. Mən özümə cavab verirəm. Başqası kimi deyir? Hər bir müşahidəçi, fotosekimlər, minnətdar. Təbii ki, bizim seçki qutularımız məcəlləyə uyğun deyil. Bu da nəinki bülletin, bu da kitab da girər. Bu adam məlum problemi deyil, bu MSK-nın problemi deyil. Etiraz edə bilərdi, eləmədi etiraz. Yəqin ki, eləmədi etiraz, eləmədi çıxardılan işlər. Hər kəs video çəkə bilər, foto çəkə bilər. Müşahidəçilərdən xahiş edirəm. Yaxınlaşın, səs verməyə gələnə. Deyin, bəs əlinizi almayın, siz götürə bilmərsiniz. Sizə göstərsin, görün bu Sarıyev qeydiyyatıdır, yoxsa Lerik rayonun qeydiyyatıdır, yoxsa Ucar qeydiyyatıdır. Bir də bizim aldığımız məlumatlara görə, bu ərazidə xeyli vəsiqə toplanıb, bu dairənin qeydiyyat olan vəsiqələr, başqa adamlar həmən vəsiqələrlə gəlib səs verəcək. Bir vəsiqədə baxın görək ki, həmən vəsiqədəki şəxslə səs verməyə gələn şəxs eynidirmi? Eynidirsə, adam məzunlar, xahiş edin, xahiş edin, qəbul etməsə tələb edin, bəli. Çıxarsın ki, və mən inanıram ki, adam məzunlar, bu məqədə mən su bir gəlirəm, 17-16-dır, gələcəm, 7-yə mütləq, qanun pozuntusu görsəniz, namizədlərinizə deyin, vəkillərinizə deyin. Qanun pozuntusu akt yazırsınız, verirsiniz mənə və mən tikirəm protokola. Mənə vermək istəmişsiniz, özü dairə seçki komissiyasına təqdim edə bilərsiniz. Mənə görə nə gözəl məntəqə sədriniz var. Mən qəbul edirəm. Mənə inanmışsınızla dairə verirəm. İnşallah. Uğurlar hamıza. Kim məntəqə gəlir? Təqdim mən... 80-də yaxın. 80-də yaxın. Sarıyev çox aktivdir ki. Sarıyev aktivdir mi bu qədər? 59, 58, 58. Təqribən mən demişəm, mən, yəni məni sütüq modi var. Mən təqribən demişəm. 58 nəfər burada səsləyir. Ha, sor. Qeyd apadın, seçici sayı nə qutuda çıxan səs eyni olmalı. Bəzən görürük, gəlib 100 nəfər, qutudan çıxıb 5 nəfər. Necə bir şey edirlərsə, dua edirlərsə, onu bizə baxacaq. Kampanya yaparım ama indi salatta da mısın? Dertte yazın, bakacaksınız. Çok sağ olun. Müşahidçiler neyse bir pozun tutun. Yok, sağ olun. Deyil, her şey qaydasındadır. Sağ ol. Bu saat nə qədər bəli? Nə qədər sizcə bu saat?
Ümumi 43 nəfər, hər ikisi altdan bir yəni hesabı. Vəsiqəyə baxırsınız siz? Vəsiqəyə kənardan müşahidə edirik. Yəni xahiş edin. Günəl xanım da sabahda da mı? Görüntü görmüş sabahda. Yəni biz sizin vəsiqəsinə baxa bilərik. Sizi foto video çəkmək. İhtiyacınız var. Çəkiliş yapara bilərsiniz. Səsən canlı yayın edə bilərsiniz. Vəsiqəyə baxa bilərsiniz. Əlinizi vurmamaq şərti. Sadəcə xahiş edin ki, göstərin. Bir də bir xahişim sizə olacaq ki, vəsiqəyə baxanda görün ki, o vəsiqədəki adamla o əlində vəsiqə tutan şəxs eyni adamdır. Olsun ki, bizdə məlumatlar var ki, vəsiqələr toplanıb, bura qeydiyyatda olan vəsiqə, bəzi adamlar o vəsiqədən səs verməyə gələcək. Biz bəzi yerlərdə çıxardırıq onları. İndi mən qeydiyyatını görəndə siz çalışın, olmasın. Günəl xanıma adiyyatı yoxdur bunun, amma birində sizin hamıya verir və açıq edir, sizə də verir. Mən deməli, yaxşı edir. Yaxşı edir. Hə, yox, yaxşı edir. İnzibati qətələr olacaq. Cinayət qətələrsən bir çıxarış edir. Kim seçki saxtakarlığında iştirak edirsə, mən onun haqqında prokuratura müraciət edəcəm. Bir qıdav açacam. Artıq 2005, 2010, 2015 olmayacaq. Xalq kim istəyir, qoy çıxsın qutudur. Məntəqə üzvlərdə, zaten bu. İnşallah, məntəqə üzvlər bilmir. Deyə yer bulmuşsam, yaxşı yer bulmamışsa, yox yazsın. Orada bulmuşsun. Hə, onu da olsun. Masa bu şıqaf görsənməsin, deyə də bax, onu vurun, oxuyun. Deyin ki, məsuliyyətiniz var, sonra da çəkilişlər olur. Çoxunuz məlumsiz, ya baxçada işləyirsiniz, ya məktəbdə işləyirsiniz. Siz bizim hər birimizin uşaqlarına ləqətli yaşamağı, oğurluqdan, saxtakarlığınıza olmağa gəlirsiniz. Amma mənim deməsi övladım və ya qohumum baxır ki, müəlliməsi suya bürətəndə olur. Deyir, bu məktəbdə var başqa şey gəlir. Bax, olmaz. Vaxtından əvvəl bürətin kəsilməsin, seçkilə gələndə bürətin kəsilsin. Seçki qutardı, axşam yedi bütün seçkilə deyirsiniz və deyirsiniz ki, baxın, o kəsilmiş qulubu bunları da göstərirsiniz ki, bax, təxminən bizə 45 seçki gəlib. İndi bəzən bizim dairədə olur. 45 seçki gəlir. Nə tərilirlərsə, bu da 300 seçki olur. 300 seçki. Bu qalıb keçmişdə. Yox, siz inşallah indi. Təcrübəli adamsınız. Bu çox təəssüf ki, yəni bu dairə haqqında saxtakarlığı biz demirik. Yox, ümumiyyətlə Avropa İnsan Hüquqları Məhkəməsi 2005 seçkilər haqqında, 2010 seçkilər haqqında qərar verir. 2015-də mən müraciət etmişəm. Çox təəssüf ki, yenə bu ölkə cəzalandırıcı bir 20 manat. Burada faktlar var, video faktlar var, foto faktlar var, topa bürötün atanlar var. Adam məsələn deyir ki, Günəl xanım, topa bürötün atma. Aiddir. Nə varsın, bir qoyun məsələyir ki, çirinçəcə haqqlaşdırır. Yəni, belə olmamaq. Yəni, qoyun cəmaat kimi seçir. Yoxsa, sizin də gözünüzü görməz adamlar da görsünüz, da veririz. Yəni, o qına fokus-mokus elə bir görək. Hər şey qaydasındadır. Kəsilmiş, vaxtın əvvəldə kəsilmiş bir tədəmiz yoxdur. Hə, çox gözəl. O, suan zəmiyyət yerim yoxdur. Hə, laf yoxdur. Müşahidə etkilər hər hansı bir davranışlıqda olub, saxtakarlıq olub mu? Sizin foto çəkmək, mən də qət edilə bilir onun məcəlləri. Sizin foto çəkmək, video çəkmək, ihtiyarınız var. Siz yaxınlaşıb vəsiqəni ələ almadan vəsiqəyə baxa bilərsiniz. Məsələn, səsinizdən xahiş edir ki, göstərin görək, bura səsizdir. Çünki biz bəzi məntəqələrdə gördük artıq. Lerik sakini, bu da səs verməyə gəlir. O olmasın. Bir də baxın, xahiş edirəm, görün ki, o vəsiqə bura qeydiyyat ola bilər. O vəsiqəni gətirən şəxs o vəsiqədər şəxsdir, yoxsa kimsə verib buna ki, gedir, toplanıb vəsiqələr ki, gedir səs verməyə. Buna diqqət edin, xahiş edirəm. Bir saxtakarlıq olmasın. Mən məntəqə üzvləri üçün, hər kəs üçün, bütün məntəqələrdə verirəm. Oxuyanlar istəsində oxumalar. İnzibati məcəllə, xətalar məcəlləsi, cinayət məcəlləsi, seçki saxtakarlığına kim iştirak edəcəksə, şəxsən mən namizəd olaraq prokuraturaya müraciət edəcəm və işin arxasına gedəcəm. Tabi 2005-di, 2010-di, 2015-di. Axırıncı birinci çıxmamalıdır. Cəmal kimi səs verir, bu olsun. 1200 seçici var, 100 gələcək, 100-ü səs verəcək. 500 gələcək, 500 səs verəcək. Və inanıram ki, buradakı insanlar da bir yerdə işləyirlər. İstəmədilər ki, saxtakarlıq iştirak eləsinlər. Və məsələn, bir məntəqə üzvü mənə dedi ki, sizin 2015-də namizəd idi, siz video yaydınız mənə və yoldaşım döydü. Dedi ki, saxtakarlıq ölümə səni gəlməyəkdə. Sən niyə yayar ki? Biz iki şey görür video yaydılar. Ya sən çox yaxşı vətəndaşsan, yaxşı işlər görmürsən, örnək kimi göstərik cəmiyyətə. Və yaxud sən saxtakarlıqsan, yenə göstərir ki, bu saxtakarlıq oxşamayın.
İctimai bir namazı. Ruslan İzzetli. Ben bu dairdin namazı. Görün ne deyirəm. Yani o şey ki, yani hamı müdaxilə eləsin. Orada görün, ayaq üstə duranlar da var, çöldəki də var. Yani hərə bir dəfə nəyəsə müdaxilə eləsin. Adı Tehrani Hanım. Tehrani Hanım. Tehrani Hanım. Özləri müəyyənləşdirir. Yox, yəni yani əslində hər şey səliqə səhmanla gedirsə. Aha, yox, yani, məsələn, yaxın. Sağ olun. Bəli. Hər şey qayda qanunla gedirsə, ilk müdaxiləsi yaxınlaşır. Məsələn, mənə deyir ki, mənə də deyir soruşurlar. Deyir ki, mənim siz deyirsiniz namizədim. Baxa bilərəm, deyirəm buyurun bax. Bəli, bəli. Baxa bilərəm. Onun ixtiyarı var. Hə, təbii ki, 10 nəfər birdən vəsiqənin üstə düşüb seçkiyə gəlməyin seçicində qasrası deyil ki. Bir bu yaxınlaşacaq, baxacaq, siz burada yaşayırsınız. Yox, yəni burada oturanlar... Bir nəfər iki dəfə birdən səslərindən gəlir. Yəni boş keçən adamlarımız var ki, 10 dəfə gətirirlər. Bu olmamalı, yəni sadəkarlıq olmaz. Təkrar, nə təkrar... Yəni siz hər birinizdə pozitiv adamlarsınız və inanmıram ki, siz bu saxta şərti iştirak edərsiniz. Salam, hoş gördüm. Vəsqəyə bir dənə göstərə bilərsiniz mənə? Arxasın, arxasın. Sizin vəzifənizə baxa bilərəm mələdir. Doğrudur. Arxasını, arxasını zəhmət olmasa. Yaxınlar sonra. Xeyrcə burada olsun, buyur. Gözünü qoyar. Sol qarmalı. Gülçin. Tamam. Ruslan bəy, artıq seçki prosesi gedir. Zəhmət olmasa siz hazır ki dönəmə qədər mətbuat nümayəndələri ilə 25-ə yaxın məntəqəni artıq müşahidə etmişsiniz, gəzmişsiniz, şikayətləri qəbul etmişsiniz. Ümumiyyətlə, ümumi proses necədir? Uçuşu Sahili Xətər 1-ci seçki dairəsində 39 seçki müəssisəsi məntəqəsi var və bir qapalı müəssisə var 7 sayı həbsxanada. Orada təxminən 900-ə yaxın seçici var. Biz səhər 8-dən ta indi 2 saatlara qədər bütün məntəqələri gəzirik. Pozuntular var, pozuntuları biz ictimailəşdiririk və ictimailəşdirəcəyik də. Məsələn, burada qeydət olmayan insan var ki, yarın burada səs verir, onun qarşısını aldıq. Hərbiçilərin gəlib səs verməsi məsələsi var toplu halda, onu bizim müşahidəçilər çəkdi və onu yayacaq. Və saat 10-a olan bizə məlumatlara görə müşahidəçilərimizin hər məntəqədə olan müşahidəçilər seçiciləri qeyd edib. Hətta bizim sizin hər birinizdə məntəqə sədrlərindən soruşmuşsunuz ki, nə qədər seçici gəlib. Təxminən ən çox saat 10-a gələn seçici sayı 20 sayı seçki məntəqəsindədir. 60 seçici gəlib, ən az seçici 36 sayı seçki məntəqəsində olub, 2 nəfər seçici səs verib. Səhər 8-dən saat 10-a qədər olan rəqəmdir. Mərkəz seçki komissiyası bizim 39 məntəqədə bizim olan məlumatlara görə, yəni müşahidəçilər gələn seçiciləri qeyd edib, saat 10 tamam olan məlumata görə mini Xətai 1-ci seçki dairəsi məntəqələrinə səs verib. Amma Mərkəzi Seçki Komissiyası elan edib ki, saat 10 tamamı olan məlumata görə bizim dairədə 5446 seçici səs verib. Bu qanunsuzdur və yəqin ki, bu cür rəqəmləri şişirtməklə MSK ənənəvi siyasətə davam edərək seçki aktivliyini göstərmək istəyir və maraqlıdır. Axşam saat 7-də o göstərəcəkləri seçici aktivliyi ilə bülletenlər tərs mütənasib olana nə edəcəklər? Deməli, günün ikinci yarısında artıq karşılıklar daha çox alacaq, daha çox topa bülleten atılacaq ki, MSK-nın verdiyi seçici sayıyla kutuda olan bülleten sayı eyni olsun. Ümumiyyətlə, hazırda indi özünüzə gəzdiyiniz müddətdə müşahidə edirsiniz. Ümumi proses maraqlıdır. Yəni, siz kütləvi informasiya vasitəsilə nümayəndələrinə rast gəlirsiniz bu məntəqələrdə. Ümumiyyətlə, müşahidəçilər sizə nə deyir? Yəni, məntəqə sədrləri onları təzyiqə göstərirlərmi? Təbii ki, məntəqə sədrləri təzyiq göstərir, vəsiqəyə baxmamaq, foto çəkməmək, video çəkməmək.